Ata cedir, ata cedir. Ata masalı. Oh. Melek hanım, ata cedir arkadaşlar. Hoş. İçinde aldı biletini. Koy. Cedri Las Vegas'a. Cedri Las Vegas. Maşını koydum Nizat Cilde. Nizat geldi götürdü bizi. Nizat Bey salam. Kime salam göndermeyi istedim? Dostlarına salam gönderdim. 10 dakika, 8 dakika alıp aeroporta satırıyor. So aeroporttayım. Şimdi yukarı kalkıram. Yoklanıştan kesin gelirim hocam. Sanmıyorum. Los Angeles Airport'u da bura, üçüncü mertebesi. So, pass'ı geçti, hazır. Şimdi yakınlaşacağımız border'ıma, gate'ime daha doğrusu. 24 dümende. İlkinden haberim yok derim, iyi gazem diyorum, ilkin harada kaldı. Resen, avtobuslara bindiriyor, avtobuslardan götürüyor. Ne oldu bu? Sattım şu Las Vegas'te. Çıktım çöz. Artık şu pick-up yerinden yani buradan zaması cevap götürürler. Şimdi cevabını götürürüz hele buradan. Yani iki nəfər də gəlir hələ, ilkin saat 8-də gələcək, ilkin də 8-də qalmış 15 dəqiqə burada olacaq. Mən hamısı da tez gəlmişəm, məndən qalmadan gələn var. Deməli uşaqlar, dediyim kimi sirri qonağımız Orxandır, Orxan Zeynallıdır, bu günlər Las Vegas'dayı. Hamıya salam, Zeynallı. İsmail olun, tamaşaçılarını salamlayıram. Biz Las Vegas'a gəlmişik klip çəkməyə. Biz iki gündür buradayıq, bir gün Real gəldi. Birazdan da biz diğer dostumuzu qarşılamağa Elçin gedirik qarşılamağa. Sabahdan bizim çox rəngarəng və rəngarəng səhra sözünə biraz yaraşmış ama proseslər ümid edirik ki, rəngarəng və biraz ağrılı olacaq. Çünki klip çəkəcəyimiz yerdə 45 dərəcə istilik var. Hə, biraz çətin olacaq ya. Hə, görək nə olur. Mahnının adı nədir yoxsa? Mahnının adı Buluddur, Bulud mahnısına. Bulud mahnısı. Klip hazırlayırıq. Bu da ki, adı bir dənə vlog şəklində olacaq uşaqlar. Gördüyümüz hər şeyi maraqlı yerlərə çəkəcək. Hələ Orxan da əgər yaxından tanımırsa bu klipdə, bu vlogda Orxan da adı həyatda necədirsə onu görəcəksiniz. Orxan bir dənə dostu da var bizlə gəlir. Toğrul da bizləndir. Yaxın dostu. Toğrul, sən də bir dənə salam elə. Salam Toğrul da Orxanın yaxın dostudur. Bu da klipdə istifadə olunan maşın olacaq. Pick-up-dır. Elçin gəlib, indi gedir Elçin götürməyə. Ki, ilkindən bir xəbər yoxdur. Arpa! Elçin bəy! Talih bizi yenə də görüşdürdü. Ay, hadi. Sağ ol. Xoş gəlmişsiniz. Otelimiz burada. Gəldim, satıcı otelimiz. Gəldi otelə, çəkin eləyə, girək otağımıza baxaq, görək. Elçin bəy necə otaq seçib bilsin. Elçin bu oteli tutub. İlkin də gəlir, arxadadır. Amma İlkin ayrıca otaq tutub da bizlə qalmayacaq. Biz Elçinlə bir yerdə qalırız. Maraqlı, çox şey maraqlı. Əsə, qeydiyyatdan keçdik. Daha keçirik. Did you guys want to be close by to each other? That would be great. Yeah. I actually have another room. Ne yazıblar? Sol harada, sağ harada. Bu boyda otelde bir de ona xəsis deyilir bir. Oo, bu günlər gəlir. Gələn həftə də. Keçən həftə mən seçdim, house tour elə. Hə, yaxşı eləyər ya.
sürpriz olsun. Otağ turu. Canım bu. Mansion. Oh, bizim kim bir manzarası kaşendi. Kaşendi. Manzaradan önce birinin içine sen var. Tuvaleti çeş esas burada. Kaşendi. Burası temiz olursa zor. Okey. Ayrıca bir daha bunun olmağı yakış olmadı ya. Sen gelir, food money. Seri. Çok büyük yer diyor amca. Yer var. Ağladı, ağladı, süperdi. Çok hündürdü amca. Dedim biraz narahatlığı var. Haa, ben hündürden biraz şey yok. Ben bunu yiyeceğim. Bu et değil ama ete okşar bir şeydi. Beyond Burger. Seçim Plain Yutma Base. Koyacağım, ne olur. Ham mısın? Ben ham. Sen dedim seçim Yutma Koyacağım. Deme içim ama bir an böyle şey. Sarayımızı yedik. Şimdi götürük tezden otele. Sarayımızı böyle yakışı da öyleydi. Hiç yemmedim. Yedim yarım tık kaldı. Mesela. Gel, mellim. Gel, gedey. Ben başıma pişiririm öyle. Sonra gelip yatarsan. Yattım, paylaşacağım battım. Paylaşacağım ben maskamı çıkardım da. Ben valla, ben elə bilirəm ki, ne, real elə bu hava yaradır ki. Ben elə bilirəm ki şeyde ya. Ben valla. Haradasın? Kürdəmirin səhralığında gəzirəm. İşsin gəlmiş, ne kadar şimdi çekeceğim sen. Anday kardeş, siz yedin, ben gelirim gezmeye. Geçen şaşırıp çekeceğim. İlkin foto ses değildi. Gel, ben telefonumu çekeceğim, ben de şey 12'di. Çek işte, ben de düşündüm, ben de istirama kadar düşündüm. İlkin Bey, hoş geldiniz Las Vegas'a kardeş. Sizin sesiniz beni tanış geliyor kardeş. Olabilir. Olabilir, haradansa. Mikroyun? Ay sağ ol, bəli, düz tapmışsın. Seçilinci mikroyun. Kayıt sıra gelin. Eyvallah. Üçün yarısıdır, kalkmışız, durmuşuz. Hazırız. 2 saatlik yolumuz var, gedəcəyində. Orada 2 saatdan sonra çekilişə başlayacağız. Hazır, her şeyimiz. Hazırsan Melli? Hazırız. Fotoğraf, toy fotoğraflarına akışsın. Hazır. Boyun da hündürdü, beyeydir ama başının boğazından çekirim onu. Elbam olacak. Elbam olacak, olacak. Demeli böyle. Herkese salam. Sizi Nevada ştatından, ölüm vadisinden salamlayacağım. Burada artık dünən akşam gelmişik. Royal kardeşle Orhan da bize toplumla gelmişik. Biraz bir musiqi videosu var, onun üzerinde işleyeceğim. Başımıza gelen maraqlı şeylerde yəqin ki sizinle bölüşmeye çalışacağım. Bir hava küləkliydi, ümid edirəm ses yaxşı gəlir. Bu arada size bir tanımış şəxsi təqdim etmək istəyirəm. Yaxşıdır. Bəli, yenə də öz ampulasında. Salamlayıram hər kəsi. Blogger, blogger. Məlbilə gəldi artıq. Yavaş gözlük, həmət alır. Hızlı gön ətrafına. Ya gəl də yubanma röya. Deməli, məkan çəkilişimiz burada qutardı. İndi gedirik başqa, burada yaxın bir yerə gedirik. Orada çəkilişlərimiz davam edəcək. Yəqin günəş tam çıxandan sonra da artıq çəkilişimizi saxlayacaq. Çünki həddindən artıq çox isti olur bura. Heç kim o istidə çəkiliş eləmək istəmir. İti Orxan qarışıq. Həm də ki, kameralar çox istidə
gızır ve sönür teşişlemi olmuş. Ha! Bu taraf. Mekan da tam görüntüler. Drone'un teşişleri var. Onu da klipte de görebilirsiniz. Bu girişte drone'a icazə verilməməsinə bağlıdır. İşarə var idi. Tamam, biz kaldırdık. Yere gelip drone kaldırmamak var. Evet. Daha bizden, büyük ceza. Bizden kabağı da kaldıran var idi onunca. Ha, oradan usta. Evet, biz de herhalde. Ben elenmiş. Evet. Mel bela. Tek işlerimizi eləyirik. Geçen drone videoları götürdük. Geçen drone tek işlerimizi elədik. Çok əsrarəngiz bir yerdi. Demek olar ki, Amerikanın çok qəribə yerlerinden biridir. İstər havası olsun, istər adi adam gəzdiyicə ağzında duzun dadını hiss edir. Rənglər falan, çox möhtəşəm bir yerdir. Gəlməyə dəyər dəyməz, ona yalan deyərəm, amma gəlib ən azından baxmağa dəyər haradasa. Yolu düşürsə də, yolu buralardan keçirsə, 100% dəyər. İndi bir dənə drone kadrı çəkəcək. Daha sonra Elçin çəkəcək. Ondan sonra da yavaş yavaş bir dənə qabaqda məkan var, oraya gedəcək. Elçin, bəy, necəsən? Yaxşıyam, çəkilişlər qaydasına gedir. Planlaşdırmadan, planlaşdırdığımız kimi gedir. Planlaşdırmadan daha fast oldu, daha tez oldu. Aslında. GoPro neçədir qardaşım? Bu 7 qaradır, 7 qara. 7 blackdir. Amma GoPro mən çox da istifadə edəmirəm. Ona görə update edilməyə ehtiyac görmürəm. Mən sattım ya, məndə var. İşte, o qədər işlədim mən. Amma burada bir qəşəng bir şey var məndə. Almışam GoPro üçün. Bu maşına yapışdırırsan, maşın nə sürətlə gedir geçsin, bu maşına yapışır vəziyyətdə qalır. İndi düşür də. Sağ ol. Gəldi ikinci məkana. Bax, orada şəkildə gördüyünüz yerdə çəkəcəyik. Çox möhtəşəm yerdir. Çox belə natural bridge canyon gedir. Yəni ki, bunun mənası o deməkdir ki, iki dağın birləşməsindən körpü yaranır və bu körpü belə bir şey verir. Bax, buradır. Biz gedirik indi klipin ardını orada çəkməyə. Mənə çox möhtəşəm alınacaq. Bu şey yorğunçuluqdur. 60'ım çiğnimə gedirəm mən o şey. Böyle bir yere geldi, çatdık. Uşaqlar da yorulduk, hamımız yorulmuşuz. Aa, qəşəng. Bu həmin o körpü deyirlər. National Bridge. Real yenə də iş başındadır. Vloga mən davam edirəm. Çox ışıqlığa gedmə. Spacey on the bridge. Çox tərpənmə. Çəkilişimiz demək olar ki, qutarı. Bir iki tane kadrları var, drone kadrları. Şimdi bunlar geçsələr, biz onları çəkəcəyik. Onların gedməyini gözləyirik. Yavaş yavaş dağlaşırlar hocam. Saat 9'dur, səhər saat 9'dur. Orxan dediği kimi saat 3'dən yola çıxmışıq, 2'də oyanmışıq. Dürüst-düz gün hələ ki, zavtırıq da eləməmişiz, çünki hər yer bağlıydı. Hamımız biraz yorğun, biraz ac, amma işi tamamlamaq lazımdır. Tamamlayandan sonra təbii ki, hamımız gəlib dincələcək. Siz də videonun ardını izləyəcəksiniz. Okay, drone kadrlara gedir indi. Axırıncı batareykada. Alınır bir şey. Hamımız oturmuş bir maşına. İndi maşının içindən drone'u qaldırıb. Yolda maşın kadrlarını çəkəcək Elçin, görək necə alınacaq, o kadrları da yəqin alınsa klipdə işləyəcək, alınmasa heç bir şeydir. Elçin necədir? Usta, bir daha. Əlin əsəcək ancaq burada ya. Yavaş. Hə, çox yavaş. Bura Kaliforniya sayılırmış, hiç mənim xəbərim yox. 2 saat. Sürdü, Kaliforniya'ya geldi. Şimdi bu Kaliforniya arazisidir. Kefeyin ama yolu. Bakın. Köşe görsen. Şu drone kadroları çekildi.
Axırıncı batareykanı da işlətdim, qutardım isə. Gəlib zaryadkaya qoymaq lazımdır hər şeyi. Bu kadar yaxşı alınsa, bunu üzə gün batanda orijinalını eləmək olaram. Abi elə eləyə belə bir şey. Hə? Gün batanına yaxın, hə? On sonra da olacaq belə yerlər. Gəldi, otelə çatdı. Hamı yorğundu, gedir indi yatmağa. Saat da neçədir? Bir dəqiq işləyir. 5 dəqiqə. Gəldi otelə. İndi üzə dincəlmək vaxtıdır. Saat üzə 2-yə qalır, 15 dəqiqə. Saat 7-yə işləyir 10 dəqiqə. Kafemizi falan aldıq Starbucks'da. İndi ikinci məkan var, onun təsir işinə edirik. Yəqin bu indi nədir? Artıq yekunlaşdıracaq, ondan sonra sabah boş olacaq. Yəqin bir gün burada boş vaxt keçirdik. Qaydar evi, Bakı nə idi? Qaydar evi Los Angeles, hələ də. Mən Los Angeles, biri San Francisco'ya, biri New York'a. Hərəmiz bir yerə dağılacaq sabah yəqin. Bir, sabah bir sürü. Və ikinci yerə gəldi, çatdı. Burada mən keçən illəri çəkiliş eləmişdim. O videon yuxarıda qoyuram, girib baxarsınız, istəsiniz. Həmin yerdə elə bir bizi Orxana görsətdim, xoşuna gəldi. Uyğun oldu, biz gəldik bura, indi görək çəkilişin davamı burada eləyəcək. Buradakı çəkilişimiz yavaş-yavaş yekunlaşır. Valla hamısı buradadır. Şu, indi bir iki tane drone kadrlar qalıb. Elçin drone ile çəkəcək. Maşının içindən bir iki kadrlar var, onları verəcək. Şu, buradan da şəhər yaxşı görsənir. Gələcəyik çəkilişinlə maraqlı yerinə yemək yemək. Yemək yemək, bu günləri müəllim bizə şeydi, after party idi. Yaxşı yerə aparmalı. Rəcəsin adına layiq bir artefakt. Aha. Çıxarmamısın üstündür? Yox, çıxarmışam. Yox, indi üstündən çıxarmışam yani. Ava, görək. Süperdir. Mən burada qəşən drone kadrları çıxmışdım məndə. So, uşaqlar, çəkilmişmiş bundan da qıtardı. Buradan çıxırıb yəqin önce yeməyə gedirik. Arxamda çox güzel bir tane Las Vegas'ın mənzərəsi var, ama kamerada bilmiyorum, sizə necə çatdıra bilirəm onu. Çatdıra bilirəm, yoxsa çatdıra bilirəm, az da olsa çatdıra bilirəm. Şu an bugünkü, ya bugünkü videomuz yəqin sona çatmıyor, hələ devam edir. Bilirəm, video çok uzundur, çok genişdir, ama bilirəm ki, heç sizə baxanda buna darıxmamışsınız. Həqiqətən də çok maraqlı çəkiliş getdi, çok maraqlı səfər oldu. Həm İlkinlə, həm Orxanla. Hələ ilkinlə də işimiz görək elə alınacaq yoxsa yox. Amma yəqin ki alınacaq. Elçin də öz drone kadrlarını görsədi. Çox da qəşən canlı məncə. Maşında burada qəşən videolar var, bir tane var. Bu sizin. Mən mənimə tək getdiyim. Bu əfsanədir mən o. Bu buradan gedir, hə, of. Hə, qadır. Süper, süper, süper. Bundan gir. So, gün sonu da gəlmiş restorana. Bir dənə çox qəşən İtalyan restoranıdır. Hər kəs sifarişin fikirləşir. Mən sifarişim hazırdır. Balıq sifariş eləyəcəm. So, qutardı yetdi. İndi görək günümüzün axırı necə qutaracaq. Elçin bəy, yenə də 85 dolar bir dənə steak görmüşəm. 3 günlük. Aksan deyir ki var, Orxan deyir yoxdur. Bilmirəm, hansını alır. 19-cu mərtəbədə qalır, onu da sizə deyim. Bilmirəm, yəqin ki, bir-iki dəfə də görmüşsünüz. Günün sonunda özüm də sönmüşəm. Hamımız sönmüşük, səsimdə nə yəqin bilinir. Yasa-yasa gəlirik. Açqın göz almışam, çünki gözdən... Hay! Thank you.
Hi. How are you doing? Hi. What's up? Hey. Ah. Otağımız da burada 1961. Gözlerim sofa vuruyor. 1961 salmış. İlçin. İlçin diyorsun ya. Ya da yok. Ben bir de mesaj yazdım çünkü cevap vermedi. Ay Meryem, sabahın hayır ne desen kızım? Kutlu, hara cediriyor biz? Zuhu. Zuhu cediriyor. Okey. Nereye götürürdün? Ne mal?